Hər vaxtınız xeyir olsun. Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Modernas saytı jurnalist Səfura Çərkəz qızının Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadədən illər öncə aldığı müsahibəni təqdim etdi. Paşazadənin çox arvadlılıqla bağlı bildirdiyi fikirlər isə müzakirələrə səbəb oldu. Modernas saytı jurnalist Səfura Çərkəz qızının Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadədən illər öncə aldığı müsahibəni ilk dəfə yayımladı. 1999-cu ildə Sevdallar adlı kitabında yer alan müsahibənin bir hissəsi isə olduqca maraqlı, ancaq təəccübləndirməyən bir şey oldu. Təəccübləndirməməyin səbəbi isə Hacı Allah Şükür Paşazadə tərəfindən belə çıxışlara görməyə öyrəşməyimizdir. Belə ki, jurnalistin 1999-cu ildə Milli Məclisdə çox arvadlılıqla bağlı bir ara səsküyə səbəb olan, amma qərar qəbul olunmayan müzakirəyə Allah Şükür Paşazadənin münasibətini öyrənmək istəyəndə isə Şeyxülislamın bu barədə açıqlaması belə oldu. Belə ki, Paşazadə çox arvadlılıq Allahın Quranda buyurduğu qanundur deyə cavab verdi. Şəriətdə 4 arvada qədər evlənmək olar, amma çoxlu şərtləri var. Gərək arvadların hamısına ədalətli olasan, eyni cür sevəsən, mənəvi, maddi, şəhvani tələblərini bərabər ödəyəsən. İkincisi, şəriətə görə birinci arvadın uşağı olmursa, ya keçici xəstəliyi varsa, kişi ondan icazəsiz ikinci arvad ala bilər. Əgər bu səbəblər yoxdursa, ikinci arvad almaq üçün mütləq birincinin icazəsi olmalıdır. Üçüncünü almaq üçün isə hər iki qadının icazəsi olmalıdır. Dördüncü də elə. Şərtə görə bəzi məqamlarda çox arvadlılığın müharibələr zamanı nəsil artımı üçün vacib olduğunu qeyd edən Paşazadə özünü də bu siyahıya salmağı yaddan çıxartmadı. Belə ki, o şəriətə görə şeyxin neçə arvada olmalıdır sualına Quranda nə yazılıbsa şeyxə dair etdi. Amma şeyxinizin bir arvadı var, ikincisinə, üçüncüsünə də ehtiyac duymur deyə bildirdi. Müharibələr zamanı nəsil artımı üçün vacib olduğunu və bunun Quranda yazıldığını bildirən Paşazadə bir şey unutmuşdu ki, dediklərinin qətiyyən nə dinlə, nə də İslamla əlaqəsi yoxdur. Belə ki, çox arvadlılıq İslamdan xeyli əvvəl cahillik dövründə ərəblər arasında çox geniş yayılmışdı və həmin dövrdə kişi istədiyi sayda qadınla evlənə bilərdi. O zaman qəbilə və ailələrin gücü ilk olaraq adamların çoxluğu ilə ölçülürdü. Buna görə çox evlilikdə işçi sayının çoxalması və qəbilələr arası müharibələrdə həlak olanların yerini doldurmaq məqsədi güdülürdü. Çox evlilik İslamdan əvvəlki ərəblərdə qüvvət və sərvətin, fəxr və etibarın, bir qadınla evlənmək isə zəiflik və kasıbçılığın simvolu sayılırdı. Əgər Şeyxülislam həqiqətən Quranı oxusaydı, ya da dərk edərək oxusaydı və buna peşə kimi baxsaq, ən azından öz sahəsində məlumatlı olsaydı, bilərdi ki, İslam dinindən əvvəl həddindən artıq çox arvadlılıq olub. Din isə daha çox arvadlılığın qarşısını almaq üçün bunu çərçivəyə salıb. Qeyd edək ki, çox arvadlılığın dində olub olmaması, Quranda buyurulması ilə bağlı bir çox ilahiyyatçılar zamanla fikirlərini bildirib. Dini ekspert Elşad Mirinin də bu məsələ haqqında fikirlərini öyrənəndə isə, görürük ki, Paşazadənin dediklərinin heç bir dinlə yaxından uzaqdan əlaqəsi yoxdur. Elşad Miri Quranda 4-ə qədər qadınla evlənə bilərsiniz, bunun isə bir əmir yox, tövsiyə olaraq yazıldığını qeyd etdi. Ayələrin birində o da bildirilib ki, yetim qızlara qarşı ədalətli olmayacağınızdan qorxursunuzsa, xoşunuza gələn halal qadınlardan ikisi, üçü və dördü ilə evlənin. Həm də o qadınların arasında ayrı seçkilik etməyin, ədalətli olmağa çalışın. Burada şərt qoyulur. Başqa bir ayədə isə deyilir ki, nə qədər çalışsanız da qadınlar arasında ədalətli ola bilməzsiniz. Ona görə də biri ilə evlənmək daha məqsədə uyğundur. Qeyd edək ki, Peyğəmbərin özü qızı Fatimə ilə evli olan Əliyə ikinci dəfə evlənmək istədikdə icazə verməyib. Peyğəmbərimiz qızı kədərlənməsin, üzülməsin, pis olmasın deyə kürəkəninin ikinci arvad almaq istəyini qəbul etmir. Peyğəmbər bildirir ki, Əli ikinci dəfə evlənəcəksə, onda Fatimədən boşansın və istədiyi qızla evlənsin. Peyğəmbər öz qızına bunu rəva bilmirsə, digər müsəlmanlar 4 qadınla evlənməyi fəxirlə, iftixarla necə qeyd edə bilərlər? Bu maraqlıdır. Buradan belə bir şey ortaya çıxır ki, Şeyxülislam Quranı oxuduğu başqa kitab ya da jurnallarla qarışdırıb. Hadisənin üstündən 21 il keçməsinə baxmayaraq, bugünkü çıxışlarından da görünən odur ki, Allah Şükür Paşazadənin beynindən yazgış keçməyib. Belə bir şey deyilməsini, təbliğ edilməsinin Qafqaz Müsəlmanlar İdarəsinin sədri tərəfindən edilməsi işin təzadlı tərəfidir. Bunu bilməyərəkdən deməsi isə daha pis vəziyyətdir.
Jurnalistlərin binasında yoxlamalar zamanı külli miqdarda vəsaitin mənimsənildiyi aşkarlandı. Belə ki, tikinti zamanı istifadə olunan materiallar sənədlərdə göstərilənlərlə uyğun deyil. Sənədlərdə hər şey çox baha, çox keyfiyyətli materiallar kimi göstərilib. Reallıqda isə ən ucuz, keyfiyyətsiz məhsullardan istifadə olunduğu aşkarlandı. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunda əvvəlki rəhbərliyin fəaliyyətini araşdırmaq üçün bir müddətdir audit yoxlamalarına başlanılıb. Yoxlamalar zamanı külli miqdarda vəsaitin mənimsənildiyi aşkarlanıb. Belə ki, əsas vəsait jurnalistlər üçün tikilən binanın inşası zamanı mənimsənib. Jurnalistlər üçün tikilən binanın inşası prosesində iştirak edən hər kəs dindirilib. Məlum olub ki, tikinti zamanı istifadə olunan materiallar sənədlərdə göstərilənlərlə uyğun deyil. Sənədlərdə hər şey çox baha, yüksək keyfiyyətli materiallar kimi göstərilib. Reallıqda isə ən ucuz, keyfiyyətsiz məhsullardan istifadə olunub. Dindirilən bütün adiyyatı şəxslər də bu faktları təsdiq ediblər. Bildiriblər ki, onlara rəhbərlikdən tapşırıq gəlib. Xatırladaq ki, hətta binanın tikintisində istifadə olunan materialları almaq üçün kütləvi informasiya vasitələrinə dəstək fondunun əvvəlki direktoru Vüqar Səfərli öz içinə səfər edib. Mayın 30-cu səhər saatlarından etibarən Bakı şəhərinin mərkəzi və qəsəbələrində gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Mayın 30-cu səhər saatlarından etibarən Bakı şəhərinin mərkəzi və qəsəbələrdəki 300-dən artıq əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaları xahiş olunur. Mənzil İnşaatı Dövlət Agentliyi Hövsan qəsəbəsindəki yaşayış kompleksində güzəşli mənzillərin satışını elan etdi. Mənzil İnşaatı Dövlət Agentliyi Hövsan qəsəbəsindəki yaşayış kompleksində güzəşli mənzillərin satışını elan edib. Burada mənzillərin qiyməti əvvəlki, yəni Yasamaldakı kompleksdəki qiymətlərdən daha aşağı olacaq. Belə ki, Hövsanda bir otaqlı mənzillərin qiyməti 32.130 manatdan, 2 otaqlılar 42.415 manatdan, 3 otaqlılar isə 57.120 manatdan başlayır. Mənzili ipoteka krediti ilə deyil, nağd şəkildə alanlara 10% güzəşt ediləcək və qiymətlər bir otaqlılar üçün 28.917 manat, 2 otaqlılar üçün 38.174 manat, 3 otaqlılar üçün isə 51.408 manatdan başlayır. Mənzillərin sahəsi isə bir otaqlarda 38-39 kvadrat metr, 2 otaqlarda 50-63 kvadrat metr, 3 otaqlarda isə 67-73 kvadrat metr arasında dəyişir. Qeyd edək ki, bu mənzillərin daxili perimetrlə ölçülən sahəsidir. Bütün bunları nəzərə alanda Hövsandakı kompleksdə mənzillərin hər kvadrat metri alıcılara 850 manata başa gələcək. Bu isə Yasamaldakı qiymətdən 100 manat aşağıdır. Mənzilləri öz vəsaiti ilə, yəni kreditsiz almaq istəyənlərə 10% güzəşt ediləcək. Bunu nəzərə aldıqda belə vətəndaşlar üçün mənzillərin kvadrat metri 765 manata başa gələcək. Azərbaycana yerüstü və hava yolu ilə giriş-çıxışa qoyulan məhdudiyyət 15 iyun tarixinə qədər uzadıldı. İri ticarət mərkəzlərinin və molların fəaliyyəti isə bəzi məhdudiyyətlər saxlanılmaqla iyunun 1-də bərpa olunacaq. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda yeni növ koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması üzrə həyata keçirilən tədbirlər çərçivəsində əksər dövlətlərin öz sərhədlərinin müvəqqəti olaraq bağlanması və beynəlxalq uçuşların təxirə salınması müddətinin uzadıldığını qeyd etdi. Belə ki, COVID-19 pandemiyası ilə bağlı dünyadakı vəziyyət təhlil edilərək yükdaşımaları və charter reysləri istisna olmaqla Azərbaycan Respublikası ərazisinə yerüstü və hava yolu ilə giriş-çıxışa tətbiq olunan məhdudiyyət 15 iyun 2020-ci il tarixinə də uzadıldı. Qeyd edək ki, ölkə ərazisində iri ticarət mərkəzlərinin və molların fəaliyyəti iyunun 1-dən bərpa olunacaq. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən, iri ticarət mərkəzlərinin və molların nəzdindəki uşaq və digər əyləncə mərkəzləri, kinoteatrlar, ictimai yaşə məkanları isə fəaliyyət göstərməyəcək. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.